Azərbaycan şahmatçısı, qrasmeyster, şahmat üzrə 3 qat Azərbaycan çempionu Vüqar Həşimov ağır xəstəlikdən sonra dünyasını dəyişib. O 1986-cı il iyunun 24-də Bakıda anadan olub. 2009-cu ildə Azərbaycan yığmasının heyətində Avropa çempionu adını qazanıb. FIDE'nin 2011-ci il mart ayında olan reyting siyasında Teymur Rəcəbovu bir pillə qabaqlayaraq 11-ci yerdə qərarlaşıb. 2011-ci ilin yanvarında 1958-ci ildə İtaliyada müntəzəm olaraq keçirilən Reko Emilia şahmat turnirinin qalibi olub. Vüqar Həşimovun cənazəsi gələn həftə Bakıya gətiriləcək. Hazırda bununla bağlı bəzi sənədləşmə işləri həll edilməkdədir. Müalicə aldığı Almaniyanın Heidelberg klinikasında keçinən Grassmeister'in cənazəsi yanvarın 14-də Azərbaycana gətiriləcək. Xatırladaq ki, müalicəsini tamamlamaq üzrə olan Həşimov bu ildən yarışlara qatılacağı gözlənilirdi. Lakin başında bədxasəli şiş olduğu bildirilən 27 yaşlı şahmatçı gözlənilmədən dünyasını dəyişib.